Avropa Ligasında 4-1 final mərhələsinin püşkatma mərasimi baş tutub. Tədbirin nəticələrinə əsasən, cütlər bu cür müəyyənləşib. Milan, Roma, Liverpool, Atalanta, Bayer, West Ham, Benfica, Marsel. Yarım final mərhələsinin püşkatmasına görə, Benfica və Marsel arasında mübarizədə güclü olan tərəf Liverpool-Atalanta cütünün qalibi ilə qarşılaşacaq. Milan və Roma arasında oyunların qalibi isə Bayer və ya West Ham ilə üz-üzə gələcək. Finala gəldikdə Benfica, Marsel, Liverpool və ya Atalanta nominal ev sahibi, Milan, Roma, Bayer və ya West Ham isə qonaq komanda olacaq. Qeyd edək ki, Avropa Liqasında 4-1 finalın görüşləri aprelin 11-i və 18-də, yarım final maçları isə mayın 2-sində və 9-da keçiriləcək. İrlandiyanın paytaxtı Dublin'dəki Aviva stadionunda baş tutacaq final maçı isə mayın 22-si təşkil olunacaq.